Bacılar salam. İndi deyəcəksiniz ki, yaz gəlib. Hamı bağda, bağçada vaxt keçirməyə çalışır. Abba Sağayla könlündə buz meydançasında. İtiraf edirəm ki, studiya tələsdiyimiz anda buz meydançasını görüb yan keçə bilmədik. Bura çox qısa bir vaxt ayıracağıq. Odur ki, gəlin birlikdə əylənək. Kalırsan gedirsen en azından bir sene yıkılır. Bu dizimi katta biraz da sinenin kabağı ver. Bak böyle bak. Bak. Onda yıkılmıyor. Yani. Aha. Gönül, təsiratın necədir? Buz üstündə sürüşmək çətin olmadı ki? Özün gördüm də sürə bilmədim, yıxıldım, amma bunlara baxmayaraq yenə də əlayım. Amma mənə elə gəlir ki, sürə bildim. Yaxşı da alındı. Əgər siz də həyatınıza belə əyləncə qatmaq istəyirsinizsə, ara sıra belə yerlərə gəlmək vacibdir. Bizi isə sona qədər izləyin, əmin olun ki, buradakı dinamika studiyamızda da davam edəcək. Biz gedirik, siz isə Urfanın ilklər haqqında rubrikasını izləyin, birazdan görüşmək ümidilə. Böyük səyyahlar və onların kəşfləri ömürlük tarixə yazılıb. Orta əsrlərdə yer planeti haqqında çox az məlumat var idi. Amma zaman sürətlə irəlilədi, insanların maraqları bütün naməlumlara qalib gəlməyə başladı. Avropanın müxtəlif ölkələrində dənizçilər tərəfindən edilən fantastik kəşflər bəşəriyyəti bir çox sirlərdən agah etdi. James Cook, Christopher Columbus, Vasco da Gama. Yəqin ki, bu adlar hər birinizə tanışdır. Bəli, dünyanın müqəddəratını həll edən insanlardan bəziləri. Əlbəttə ki, bu iş onlara ucuz başa gəlməmişdi. O zamanlar səyahətlər təhlükəli, qeyri-müəyyənlik və avantürizmlə dolu idi. Avar çəkənlər və küləyin köməkliyi ilə hərəkət edən gəmilər yeni torpaqlar tapmaq ümidi ilə okeanları gəzirdilər. Təsəvvür edin ki, Magellanın başçılıq etdiyi gəmilərlə dünya gəzintisi nə az nə çox 3 il davam etdi. Səfərə çıxan 5 gəmi və 280 dənizçidən yalnız 1 gəmi və 40 dənizçi İspaniyaya geri döndü və Magellan onların sırasında deyildi. Uzaq diyarlardan gələn səyyahlar insanları kəşfləri ilə məlumatlandırır və qeyri-adi hadisələrlə təəccübləndirirdilər.
Məsələn, Francisco Aureliano ilk dəfə Amazonka çayını üzərək qət edir və çayın sahilində döyüşkən Amazon qəbiləsini gördüyünü iddia edirdi. Çayın adı da məhz bu hadisədən sonra yaranıb. 1820-ci ildə Bellingshausen və Lazarev dünya xəritəsinə son materiki, Antarktidanı əlavə etdilər. Bununla da böyük kəşflər erası sona çatdı. Daha sonra səyahət həvəskarlarına yalnız tanınmışların izləri ilə getmək qaldı. Ölkəmizin təbii coğrafi şəraiti səyyahların diqqətini lap qədim zamanlardan cəlb edir. Qədim Azərbaycan ərazisindən keçən ticarət karvanlarının hərəkətini ilk səyahətlər hesab etmək olar. Hələ eramızdan əvvəl Azərbaycanda olan səyyah alimlərdən Plutarxın, Herodotun, Ptolemeyin və Strabonun adlarını çəkmək olar. Müasir dövr isə özü ilə müasir səyyahları yaratdı. Məsələn, Turk Heyerdal öz komandası ilə lövhədən olan salla sakit okeanı qət etdi. İndi özünün dözümlülüyünü yoxlamaq və macəra axtarmaq üçün sərhədlər yoxdur. 21-ci əsrin səyyahları qarşısında isə okeanlar, çaylar, dağlar, sərhədlər belə tab gətirə bilmir. Onlar sadəcə təbiətə meydan oxumur, bəzən isə sivilizasiyadan uzaq olmağı seçirlər. İnsanın kosmosa uçması ilə kosmik səyahətlər arası başladı. Bir neçə astronaut artıq ayda olub və insan beyni digər planetlərin kəşfinə hazırlaşır. Bir sözlə kainatın sirli sonsuzluğu öz qəhrəmanlarını çağırır. Xəbərimiz var, özü də ciddi, dolğun və maraqlı. Gördükləri işləri, çəkdikləri əziyyətləri işıqlandırmaq gənclərə dəstək olmaq deməkdir. Hər zaman olduğu kimi yenə dəstək oluruq. Gözünüz və qulağınız Mak Xəbərdə olsun. Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi, Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı və Azərbaycan Universitetinin təşkilatı dəstəyi ilə ölkəmizdə ilk dəfə olaraq tələbələr arası biznes idarəetmə bilikləri olimpiadası qaliblərinin mükafatlandırma mərasimi keçirildi. Layihənin həyata keçirilməsinin əsas məqsəd biznes menecment sahəsində təhsil alan tələbələrin biliklərinin qiymətləndirilməsi, onların ümumiyyətlə biznes təşəbbüsləri ilə çıxışlarına dəstək olmaqdır və düşünürük ki, layihə öz məqsədinə çata bilib. Olimpiadaya qatılmaq üçün ümumilikdə 346 tələbə gənc müraciət etsə də, onlardan yalnız birinci mərhələdə ən yüksək nəticə göstərən 61 tələbə final mərhələsinə vəsiqə qazana bilir. Finala vəsiqə qazananlar Azərbaycanın 14 müxtəlif ali təhsil müəssisəsinin bakalavr və magistr pilləsində təhsil alan tələbələri idi. Hər iki mərhələdə iştirakçılara ümumilikdə 100 bal həcmində qiymətləndirilən 50 sual və sualları cavablandırmaq üçün 2 saat vaxt verilib. Suallar asan, orta çətin və çətin olmaqla 3 kateqoriyada İqtisadiyyat və idarəetmə elmlərini əhatə edən 15 müxtəlif fən sahəsini əhatə edib. Və biz də bu layihənin iştirakçıları olduğumuza görə olduqca şadıq, çünki nə qədər bilikli gənclərimiz olarsa, nə qədər qabiliyyətli, bacarıqlı gənclərimiz olarsa, dövlətimiz bir o qədər güclü olar. Azərbaycan gəncliyi bir o qədər dünya gənclər arasında öz yerini daha da möhkəmlədər və biz də hər zaman qürurlu keçirdərik. Və sonda, final mərhələsində ən yüksək bal toplayan ilk 3 iştirakçı qalib elan olunaraq diplom və qiymətli hədiyələrlə təltif olundu. Həmçinin bütün finalçılar sertifikatlarla mükafatlandırıldılar. Müsabiqə haqqında elanı Azərbaycan Tələbə Gənclər Təşkilatının saytında görmüşəm və elə fikirləşmişəm ki, bəlkə də gəlib özünü sınayım. Müsabiqə ümumiyyətlə çox maraqlı idi, çünki burada təkcə iqtisadiyyat yox, həm də maliyyə mühasibatlıq haqqında suallar verilmişdi və əsas məqsədim özünü sınamaq və öz biliklərimi sınamaq idi. Xoş gördük hər birinizi maqlar, bir daha hər birinizi salamlayırıq və o ritmik abuhava maqda davam edir qonağımız DJ Ratmirdir. Xoş gəlmişsən Ratmir. Salam, salam. Necəsən? Çox sağ ol, çox. Gəl biz sənə yaxınlaşaq. Çox gözəl bir, belə deyək də, abuhava yaratdın bizim studiyamızda o DJ-liyi fəaliyyətindən. Çoxdan da məşğulsan DJ-liyinə? Bir. Bir ildir, yəni bir il ərzində sən artıq peşəkar demək olar səni? Yox. Rətmir, bəs deyirsən ki, bir ilə öyrənmişsən, bəs bundan əvvəl sənin həvəsin olub DJ-liyə?
Bəli, bəli, çox. Ondan qabaq da mahnılar da yazmışam. Aha, özün də yazırsan. Bəli, bəli, bəli. Birazdan dinləyərik sənin öz mahnılarını. Mənə maraqlı ki, sən hansı janra daha çox üstünlük verirsən? Elektron. Elektron. Ancaq elektrondur. Yəni, başqa janrlara müraciət eləmirsən, ancaq elektron. No. Biraz var da, elektron da, haos stilində də var. Yəni, arada qarışıq da olur. Bəli, bəli. DJ-lər çoxdur da, indir atmır bilirik. Çoxdur, səni, çoxdur. Sən özünü necə hiss edirsən, səni onlardan fərqləndirən xüsusiyyətin, cəhətindən? Mən yazıram, öz stili var. Bu, biraz oxşayır, misal üçün, smashing stildə oxşayır. Qarışıq stil. Bəli, gəl, sən musiqilərindən birini dinləyək indi. Çox gözəl Ratmir, həqiqətən də maraqlı belə deyir də sintez. Buna nə deyirlər yəni bu hazırladığına? Sintez deyirlər. Bu sənin öz bəstən idi. Mix. Ratmir, bəli, bu sənin öz bəstən. Sən necə hazırlayırsan bəstələri? Proqramla hazırlayırsan? Proqramla. Bizə bəlkə izah eləyəsən bu prosesi necə baş verir? Olar, olar. Mən Fruity Loops-dan, Cubase-dən də işləyirəm. İki dənə proqram. Aha. Prinsip, demək olar, eynidir, ancaq biraz fərq var. Aha, Ratmir, sənə bir sualım da var. Bilirik ki, musiqi zövqləri müxtəlif olur və sən elektron musiqini seçmişsən. Bunu seçəndə sən çətinliyi çəkmədin ki, bu auditoriyanın ətrafında toplamağa. Yəni, elektron musiqi yox, sevənlər yox. Çoxdur, azdır, necədir sənin fikrincə? Dünyada belə opşi sənində az deyil, çox. Az deyil. Yəni, yetəri qədər auditoriyası var. Bu var, var. Ratmir, biz indi səni DJ kimi yox, bir gənc kimi tanıyaq. Özün haqqında məlumat ver, özündən danış. Bizdə olan məlumata görə sən neçə illər Qazaxıstanda yaşamışsan? O, 20 ilə çox yaşadım orada. Aha. Təzə Azərbaycanda yaşayıram. Bəs sonra necə oldu ki, Azərbaycana qayıtdın? Nəyə görə Azərbaycan seçdin? Valedinlər gəlib, sonra mən də gəlmişəm, çox xoşum gəlib burada. Bakıda da yaşayıram. Çox gözəldir, çox yaxşı şəhərdir. Nəyə görə bəs bura gəldin? Səni nə çəkdi burada? Azərbaycanlıyam. Aha, vətən deməli səni. Yəni, bura daha doğmadı sənə, bura daha maraqlıdır. Bəli. Bəs Azərbaycan dili neçə vaxt da öyrəndin? Çətinliyi çəkmədin ki? 5-6 il demək olar. Və hələ də öyrənirsən belə baxdan. Aha, bəli, əskərlikdə də biraz intam olunub demək olar. Əskərlik demişkən, hərbi xidmətdə deməli bilirik ki, biz sülh məramlara qoşulmuşam. Bəli, bu haqda danış, bəli, necə oldu? Bəli, necə deyim, orada hazırlıq olub, sonra görürlər, baxırlar, şeylər necə də, əskər necə xidməti aparır.
Yəqin ki, ona görə. Rətmir, deməli, İraq, Qazaxıstan, Azərbaycan, hələ ki, üçün bildik. Bəs başqa hansı ölkələrdə olmuşsan? Rusiyada olmuşam, Türkiyada olmuşam, Dagestanda da olmuşam. Bəs Azərbaycan bildik ki, sənin vətənindir, sənin üçün doğmadır. Bəs bundan əlavə, bir müəssir Azərbaycan gənci kimi səni hansı ölkə, hansı şəhər daha çox çəkir? Bakıydı, düzdür. Başqa ölkədən Astana, Almatadır. Təşəkkür edirik, Ratmir, gəldiyin üçün. Çox sağ ol. Sonda yenə də sənin ifanı eşidək. Olar. Eşidək onda. Növbəti qonaqlarımız Baku Project layihəsinin müəllifləridir. Buyurun. Dostlar, xoş gəlmişsiniz Magin studiyasına. Çox sağ olun. Necəsiniz? Çox sağ olun. Yaxşı olasın, Səhər. Yəqin ki, mənə elə gəlir ki, hər kəs Tıxtıq xanım cizgi filmini izləyib. Və bu yaxınlarda da həmin cizgi filminin YouTube-da biz yeni cover versiyasını izlədik. Bu, gənclər tərəfindən çox yaxşı qarşılandı bu video. Bu haqda bizə danışa bilərsiniz. Ümumiyyətlə, bu layihə necə oldu ki, bu layihəni həyata keçirmək istədiniz? Kimdən gəldi bu ideya? Bu proyektin aranjmanını, yəni sırf Tıxtıq xanımla söhbət gedir. Onu mən aranjovka elədim, yəni bir yerdə bütün qrup üzvləri ilə və hamımız bilirik ki, bu cizgi filmi hamının yaddaşında uşaqlıqdan qalıb və hamıya maraqlı bir mövzudur. Və biz də belə bir qərara gəldik ki, bunu bir müasir formada göstərək. Əvvəldən trio olaraq biz Ruslan, Elvin bir yerdə bir neçə layihələr eləmişik, amma artıq biz qrupa solist fikirləşəndə biz çox axtardıq, demək olar. Yəni, xanım solist sizə təzə qoşulur mənə? Yəni, bir neçə aydır ki, artıq biz bir yerdə işləyirik. Və ilk layihəniz? İlk layihəmiz Tıxtığı biz Samirə xanımla göstərdik. Və məncə çox uğurlu alınıb, elə sosial şəbəkələrdə paylaşmanın sayından biz onu hiss edirik. Samirə xanım, siz özünüz də danışın ifanız haqqında. Ondan başlayaq ki, siz təklif elədilər ki, gəlin belə bir layihəni həyata keçirək. Siz nə fikirləşdiniz?
Təbii ki, mənim özüm üçün də belə gözəl musiqiçilərlə işləmək bir böyük məktəbdir. Və düşünürəm ki, bir-birimizi tapmışıq. Və işlərimiz uğurlu olacaq bundan sonra da. Mənə bir məqam maraqlı ki, siz bu qrupdan sonra ayrılacaqsınız, yoxsa həmişə belə deyə bu qrupa sadiq qalacaqsınız? Hələ ki, onu fikirləşmirəm. Hələ o barədə siz düşünməmişsiniz. Bəs başqa nəsə təzə layihələr haqqında fikirləşirsiniz? Hələ ki, tezdir məncə fikirləşmək. Qoyun, bunu bir axıra kimi çatdıraq. Bu sadəcə çox təzə, həqiqətən bir təzə layihədir. Yəni, belə baxanda heç bir il yoxdur. Biz üçümüz artıq bir neçə ildir çalışırıq, müxtəlif festivallarda çıxış etmişik. Elə o festivallardan danışın, uğurlarınızdan bizə danışın. Yəni, bu caz festivalıdır. Olsun, caz festivalı. Hər üçümüz də, dördümüz də deyərdim, yəni bu musiqini sevirik, bu növü caz musiqisinin. Amma bu, belə deyək, yəni bu proyektə, yəni Baku Project proyektində biz çalışdıq, yəni sintez etmək. Yəni elə olsun ki, yəni gənc insanlar üçün yəni aydın olsun. Yəni çox qəliz eləmək olar, amma çox qəliz də olanda yəni hər adam dinləyə bilmir, başa düşmür. Yəni çalışdıq, elə bir optimal forma tapaq ki, yəni bunu necə deyək, sadə bir dinləyici sevdirə bilər. Sevsin, başa düşsün. Həm də ki, yəni belə deyək, bu musiqidən, yəni caz musiqisini sevən insan da, yəni burada özü üçün nə isə tapsın maraqlı. Və siz bunu bacardınız. Bəli. Yəqin ki, çalışdıq. Siz də öz fəaliyyətiniz haqqında bizə məlumat verin, bu qrupdakı fəaliyyətiniz haqqında. Ruslan hər şeyi vurğuladı. Biz bu projedən əvvəl, yəni müxtəlif qruplarda, caz festivallarda çıxış eləmişdik. Bizim triomuzun da konsert olmuşdu. Bu konsertdən sonra qərara gəldik, bir vokalçı da götürək və belə müasir səbkidə coverara başlayaq. Mən düşünürəm ki, hələ ki işlərimiz yaxşı gedir. Siz qeyd elədiniz ki, bundan əvvəl sizin uğurlarınız olub, layihələriniz olub. Bəs belə deyək də, Tıq-tıq xanım cover proyekti kimi uğurlu layihəniz olmuşdu indi? Bundan əvvəl bizdə Fikrət Əmirovun Reyhan mahnısını biz yeni aranjman eləmişdik. Orada etibar oxumuşdu. Tıq-tıq xanım ondan sonra oldu. Yəni, fikirlər hələ var, ardı gələcək. Uğurlar arzulayırıq sizə işlərinizdə. Çox sağ ol. Və sonda biz istəyərdik ki, dinləyək o Tıq-tıq xanım cover versiyasını. Sürmə çəkdim gözümə, düşdüm çölüm düzünə, dost gəzirəm özümə. Suda balık tek değil, yuvada böcek.
Bugünlük bu qədər. Hələlik. Hələlik.